Salam, mən bugün sizə Osman Sarvəlli haqqında danışmaq istəyirəm. Osman Sarvəlli, Osman Abdullah oğlu Qurbanov, 17 dekabr 1905, ikinci Şıxlı, Azərbaycanlı, şair, 1937-ci ildən Azərbaycan Yazıçılar Birliyinin üzvü, Azərbaycanın xalq şairi, Azərbaycan Elmlər Akademiyası Nizami adına Dil və Ədəbiyyat İnstitutunun müdür müavini, Oktyabr İnqilabı Ordenli. Osman Sərvəlli 1905-ci il dekabrın 17-sində Qazax rayonunun 2-ci Şıxlı kəndində anadan olmuşdur. Orta təhsilini Qazax müəllimlər seminariyasında aldıqdan sonra bir müddət Göyçay rayonunun Qara Məryəm və Bığır kənd məktəblərində müəllim işləmişdir. Təhsilini artırmaq məqsədi ilə Moskvaya getmiş və burada Dövlət Universitetinin Filologiya Fakültəsində oxumuşdur. 1937-ci ildə Azərbaycan Yazıçılar İttifaqına üzv olmuşdur. Bakı Pedagoji Texnikumunda müəllim, Bakı Teatr Texnikumunda müdür, Azərbaycan Elmlər Akademiyası Nizami adına Dil İnstitutunda, Dil və Ədəbiyyat İnstitutunda müdür müavini, Ədəbiyyat qəzetinin redaktoru, Uşaq Gənc Nəşrində redaktor, Azərbaycan Yazıçılar İttifaqında şeir üzrə məsləhətçi vəzifəsində işləmişdir. 1990-cı il iyulun 3-də Bakıda vəfat etmiş və doğma kəndində dəfn edilmişdir. Allah rəhmət eləsin.